Laçın Xankəndi yolunda ekofeallarının aksiyası devam edir. Etirazların keçirilməsinə baxmayaraq, Xankəndi Laçın yolu humanitar məqsədlər üçün daim açıqdır. Aksiyanın 44-cü günündə də Beynəlxalq Qırmızı Xaç Komitəsinə və Rusiya sülh məramlıları kontingentinə məxsus nəqliyyat vasitələrinin keçidi təmin olundu. Gün ərzində komitənin 12, sülh məramlı kontingentin isə 39 nəqliyyat vasitəsi yoldan keçdi. Avtomobillərin hər birinin keçidi üçün aksiya iştirakçıları tam şərait yaratdılar. Amma aksiya iştirakçılarının hələ də tələbləri ödənməmiş qalır və onlar da bildirirlər ki, tələblər yerinə yetirilənə qədər biz burada dayanacağıq. Bizim tələblərimiz yerinə yetirilməyənə qədər biz buradan çəkilməyəcəyik. Gördüyünüz kimi hava şəraitinin şaxtalı olmasına baxmayaraq biz yenə də buradayıq və qətiyik, yəni öz tələblərimizə qətiyik, heç vaxt buradan çəkilməyəcəyik. Hava şəraitinin soyuq olması bizim əxar ürəyimizə heç təsir etmir, əxar ürəyimiz yerindədir. Biz burada ekoloji tarzın qorunması üçün yığışmışıq və təbii sərtlərimizin tanınmasını qarşısına almaq istəyirik. Azərbaycan, İngiliz və Rus dillərində şüarlar səsləndirən ekofeallar soyuq və qarlı havada gecə gündüz demədən etirazlarını davam etdirirlər. Onlar sərvətlərimizin talan olunmasına və ərazilərimizdə ekoloji terora son qoyulmayana dək aksiyaları davam etdirəcəklərini bildirirlər. Elnur Tofiq, Zaur Bayramov, Rüstəm Mikayılzadə, Ceyhun Vaqifoğlu, ATV Xəbər.